Vətən müharibəsinin şəhidi Niyazi İskəndərovun ailəsinə 3 otaqlı mənzil verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyindən verilən məlumata görə qurumun sosial tərəfdaşlarından olan AS Group Investment MMC şirkəti artıq bu istiqamətdə dəstəyini göstərib. Mingəçevir şəhərindəki yataqxanada yaşayan şəhid ailəsinə şirkət tərəfindən həmin şəhərdəki Park Residence yaşayış binasından 3 otaqlı mənzil hədiyyə edilib. Şirkətin və nazirliyin nümayəndələri şəhidin ailəsi ilə görüşərək onlara mənzilin sənədlərini təqdim ediblər. Yeni mənzilin tam təmiri və bütün lazımi avadanlıqlarla təchizatını da şirkət öz üzərinə götürüb. Şəhid ailəsinə aylıq sosial ödənişlərin təyinatı da həyata keçirilib və ailənin yaşayışı bundan sonra da diqqətdə saxlanılacaq. Diqqət, bu qazilərin TV-sidir. Kanalımıza abunə olub və bəyənməyi unutmayın.